Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz 3 bucağın bucaqlarının cəmi düz bucaqlı 3 bucaqdır. Oturacağındakı bucağı 53 dərəcə olan bərabər yanlı 3 bucağın yan tərəfləri arasında qalan bucağı tapın. Deməli, oturacaqdakı bucağı 53 dərəcə olduğuna görə bilirik ki, bərabər yanlı 3 bucağın oturacağındakı bitişik bucaqlar, oturacağına bitişik bucaqlar bir-birinə bərabərdir. Deməli, biri 53-dürsə, digəri də 53-dür. Bizdən təpədəki bucağı soruşur. Təpədəki bucağı tapmaq üçün x-i 180-dan 2 dənə 53 çıxmalıyım. Bu da 180 çıxılsın 106 74 dərəcə. 74 dərəcədə uyğun gəlir D variantı. İkinci də verilənləri əsasən BAC bucağını soruşur. Bizdən bu bucağı soruşur. Deməli bura C bucağını ilə qarşılıqlı bucaqdır. Qarşılıqlı bucaq olduğuna görə deməli bucaq C-yə bərabərdir. Yazıram 36 dərəcə. Bizdən A-nı soruşur. Bu da xarici bucaqdır. Xarici bucaq özü ilə qonşu olmayan daxili bucaqların cəminə bərabər olduğuna görə bucaq A-nı tapmaq üçün 89-dan 36-nı çıxıram. Bu da eləyir 53 dərəcə. 53 dərəcədə uyğun gəlir A variantına. Üçüncü tapşırıqda bucaqlarının dərəcə ölçüsü 1, 2, 3 nisbətindədir deyir. Nömrə 3-də. Bucaqlarının dərəcəsi 1, 2, 3-dürsə, deməli 1K, üstəgəl 2K, üstəgəl 3K bərabərdir. Bucaqların cəmi 180 dərəcədir. Deməli, burada olur 6K bərabərdir, 180, K da bərabərdir, 30. K 30 olduğuna görə birinci bucağımız 30, ikincisi 32-yə vururam 60, 33-ə vururam 90. 90 olduğuna görə deməli, düz bucaqlı 3 bucaqdır. Düz bucaqlı 3 bucaqda bucağın biri 30 dərəcədir, düz bucaqdır, bu biri də 60 dərəcədir. 30-un qarşısındakı kateti hipotenuzun yarısına bərabər olduğuna görə bunu götürürəm 2A, bunu da götürürəm A. Və məsələdə deyir ki, ən böyük və ən kiçik tərəfin uzunluqları cəmi 24-dür, yəni 2A ilə A. Çünki kiçik bucaq qarşısında kiçik tərəf durur, böyük bucaq qarşısında böyük tərəf durur. Deməli, 2A üstəgəl A bərabərdir 24-də. Buradan A da bərabərdir 8-ə. Böyük tərəfini tapın deyib. Böyük tərəfini 2A götürmüşdüm. 2A bərabərdir 2 vurulsun 8. O da bərabərdir 16. Cavab eləyir C variantı. Növbəti məsələdə 4. Bərabər yanda ABC 3 bucağı verilir. AB tərəf BC tərəfinə bərabərdir. Yəni yan tərəflər bir-birinə bərabərdir. AD tənböləndir. Və bucaq CAD 33 dərəcə. CAD. CAD 33 dərəcə və AD tənbələn olduğuna görə də bucaq A bərabərdir 33 vurulsun 2 eləyir 66. Bərabər yanlı dediyinə görə də bucaq A da bərabərdir bucaq C-yə, o da bərabərdir 66. Bizdən təpə bucağını soruşur. Təpə bucağını tapmaq üçün 180 çıxılsın 66 vurulsun 66 vurulsun 2. Bərabərdir 180-dan da çıxanda 130 İkini qalır 48 dərəcə. 48 dərəcədə uyğun gəlir D variantı. Beş nömrəli məsələdə ABC 3 bucağında deməli 2 dənə şərt verir. Bir də deyir ki, C bucağı 52 dərəcədir. C bucağı 52 dərəcədirsə, nömrə 5. Şu bucağın A bucağı ilə A üstəgəl bucaq B. İkisinin cəmini tapmaq üçün 180-dan 52-ni çıxmalıyam. 180-dan da 52 çıxanda qalır 128 dərəcə. Deməli, buradan aldım ki, bucaq A üstəgəl bucaq B bərabərdir 128 dərəcə və bizə bir dənə də şərt verir. 3 dənə bucaq A çıxılsın bucaq B bərabərdir 140 dərəcə. Bu iki şərti tənliklər sistemi kimi işləsəm, tərəf-tərəfə toplayıram. 3 A-nın A-nı toplayan deyir 4 dənə bucaq A bərabərdir 268-ə. Onda bucaq A da bərabərdir 268 bölünsün 4. 26-da 4 olar, 6 dəfə 24 eləyər, 28-də də 4, 7 dəfə. Bucaq A da bərabərdir 67 ilə bizdən də A-nı soruşur. Bu da oldu B variantı. 6 nömrəli məsələdə 2 dənə xarici bucağı verilir. Olan 3 bucağın ən kiçik bucağını tapın, yəni daxili bucağını demək istəyir 6-da. Deməli yazıram bucaq 1 xarici bərabərdir 112 dərəcə. Onda bucaq 1 daxili də bərabər olur 180 çıxılsın 112.
bu da eləyir 68 dərəcə. Sonra bucaq 2 xarici verir bizə 122 dərəcə. Onda bucaq 2-nin daxilisini də tapmaq üçün 180-dan 122-ni çıxıram. Bu da eləyir 58 dərəcə. İndi 2 dənəsini verir. 3-cünü də yazaq. Bucaq 3 daxili bərabərdir 180 çıxılsın 68 üstə gəl 58. Bu da bərabərdir 180 çıxılsın 110 bu da 16 126. Qalır burada 60 60-dan da 6 çıxanda 54 dərəcə 54 dərəcədə uyğun gəlir B bucağına. Çünki kiçik deyirsə 68 58 54 ən bacası 54 olan bucaqdır. 7 nömrəli məsələdə ABC düzbucaqlı üçbucağında AM tən böləndir. Bucaq AMC 74 dərəcədir. AMC bura. 74. Düzbucaqlı üçbucaqda iti bucaqların cəmi 90 dərəcə olduğuna görə yazıram bucaq CAM bərabərdir 90 çıxılsın 74. 90'ın da 74 çıxanda qalır 16 dərəcə. Bu tən bölən olduğuna görə onda bucaq bütöv A bərabərdir yarısı 16'da da 16 vurulsun 2, o da eləyir 32 dərəcə. Sonra baxıram, bütöv düzbucaqlı üçbucağın təpə bucağı 32 dərəcədirsə, yəni iti bucaqlardan biri. Digər iti bucağını tapmaq üçün bucaq B-ni 90-dan öbürü iti bucağını çıxmalıyım. Çünki iti bucaqların cəmi 90 dərəcədir. 90-dan da 32 çıxanda qalır 58 dərəcə, bu da olur B variantı. İti bucaqların dərəcə ölçülərinin cəmi 90 dərəcədir. Tapşırıq 8-də deyir ki, daxili bucağın 1.58 verilir, birini soruşur, xarici bucaq da 102-dir. Deməli, daxili, xarici bucaq özü ilə qonşu olmayan daxili bucaqların cəminə bərabərdir. Ona görə də burada sadəcə olaraq 8-də 102 dərəcədən 58 dərəcədən çıxaraq axtarılan bucağı tapmış oluruq. Bu da olur 44 dərəcə. 44 dərəcədə uyğun gəlir A variantına. Deməli, xarici bucaq özü ilə qonşu olmayan daxili bucaqların cəminə bərabərdir qaydasını yadda saxlamaq lazımdır. 9-cu məsələdə, deməli, belə bir şəkil verib, şəkli yenidən çəkmişəm. Deməli, burada deyir ki, B bucağı 30 dərəcə, bax bura. 30 dərəcə. C bucağı 20 dərəcə. D, M, Y. D, M, Y də 70 dərəcədir. Və bunu da bizdən soruşur. A bucağını X götürürüm. Bu, belə bu formada olan şəkillərdə, deməli, bu içərdə olan bucaqların cəmi M-in xarici bucağı, yəni 70-ə bərabər olur həmişə. Deməli, belə yazıram. X üstə gəl 30, üstə gəl 20 bərabərdir. Bu 70-sə, deməli, burada 70-dir. 70 dərəcəyə. Buradan X plus 50 bərabərdir 70 dərəcə. X də bərabərdir 20 dərəcə. Deməli, elə bizdən də bu X bucağını soruşurdu. Yəni, A bucağı 9-da 20 dərəcə olur D variantı. Bunu bir dənə də izah edeyim. Deməli, belə bir şəkil verilsə bizə. Yadda saxlayın ki, deməli, buranı yazıram 1, 1 bucağı. Buranı yazıram 2 bucağı. Buranı da yazıram 3 bucağı. Və buranı da yazıram alfa. Deməli, bu belədir ki, alfa bərabərdir. Bucaq 1, üstə gəl bucaq 2, üstə gəl bucaq 3. Elə bu ki, bunu qayda kimi yadda saxlamaq lazımdır. Və 10-cu tapşırıq. Deyir ki, xarici bucaqlarının nisbəti 7, 11, 6 olarsa, burada da deyir, ən böyük daxili bucağı, bir də ən kiçik daxili bucaq. Deməli, xarici bucaqların nisbətini verir, daxili bucaqların özünü soruşur. Birincidə deməli, 7, 11, 6 K-dırsa, bunların deməli, cəmi eləməlidir, xarici bucaqların cəmi 360 dərəcə. 24 K 360-sa, K-nı da tapıram 15. Deməli, bir dənə xarici bucaq, 7-dən 15-ə vururam, 105-dir. Bu, 105-in xarici bucaq olanda, daxili bucaq da olur, 180-dən çıx, 105 bərabərdir 75-i. İkincisini 11-ə vururam, 11-15-ə vuranda 165 olur, ikinci bucağın xarici bucağıdır bu. İkinci bucağın daxilində tapanda 180-dən 165 çıxıram 15. Üçüncü bucağın xarici bucağını tapmaq üçün 15-ə 6-ya vururam 90. 90-ın elə daxili bucağı da olur 90. Deməli 75, 15, 90. Ən kiçiyi 15-dir, ən böyüyü 90-dır. Bu da uyğun gəlir C və D variantlarına. İkinci dəfə deyir 3, 7, 8 nisbətindədir. 18K 360 olur, K-da 20. Burada deməli xarici bucaqları tapdım.
20-ni bir dəfə vurdum, 3-ə bir dəfə 7-yə, bir dəfə də 8-ə və daxili bucaqları tapmaq üçün aldığım cavabları 180-dan çıxdım. 180 çıx 60, 120, 180 çıx 140, 40, 180 çıxılsın 160, bu da 20. Bu isə uyğun gəlir A və B variantlarına. 3-cü testdə də deyir ki, 2, 3, 4 nisbətində bölünmüşdür. Toplayanda 9K, 360, K'da 40. K 40-dırsa deməli xariciləri tapmaq üçün 40-ı bir dəfə 2-yə, bir dəfə 3-ə, bir dəfə də 4-ə vururam. Və daxili bucaqları tapmaq üçün 180-dan aldığım cavabları çıxıram. 180-dan 80 çıxanda 100, 120 çıxanda 60, 160-ı da çıxanda qalır 20. Bu da uyğun gəlir E variantına. Bir dənə də söz deyim ki, E variantında burada da bilməm neçə vermişdi. Əslində 100 olmalıdır. Ən böyük daxili bucağı 100. Burada deməli sərfi düzəltmişim. 100 dərəcə yazaraq testi işləmiş oldum. Hələlik bu qədər. Sağ olun. Davamında görüşərik inşallah.